Deməli belə, yeni səslər şəbəkə gəlir. Özü də nə gəlir? Bildiyiniz kimi Twitter Amerikanın keçmiş prezidenti Trump'ı blok etdikdən sonra Trump dedi ki, mənim puluma nə gəlib, mən də özümə yeni səslər şəbəkə açaram. Özü də sizinkindən də qəşəng. Və dediyini etdi, yeni səslər şəbəkənin adı Truth olacaq. Və artıq işə salınıb. Trump özü isə açıqlama verib ki, martda nəyi var pul töküb, səslər şəbəkənin təqdimatını edəcəm. Hələ bunu deyim, xəbərin sonunda da oxudum ki, yatırımcılar həmin səslər şəbəkəyə 1 milyard dollar pul yatırıblar. Bizimki deyir, biznes planım var, 6 moyka üstü çayxana eləyəcəm, cəmaatın oğlu isə 1 milyard dollarlıq yatırım eləyən iş görür. Belə, bugün Bakıda və Abşeron yarımadasında gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Hazırda paytaxt Bakıda havanın hərarəti 6 dərəcədir və bulutlu hava müşahidə olunur. Azərbaycanın rayonlarında gündüz hava ara bir yağıntılı olacaq. Gecədən bəzi yerlərdə yağan qar dayanacaq. Mülayim qərb küləyi əsəcək. Havanın keyfiyyəti isə əladır. Mütəxəssis insanlar çöldə normal işlər ilə məşğul ola bilərlər. Amma qalın geyinməyi də unutmayın. Məndən bu qədər. Gününüz xoş keçsin.